Dağbəy Nəsirov 1980-ci ildə Laçın rayonunun Qarakeşdi kəndində anadan olub. O 12-13 yaşlarından arıçılıqla məşğuldur. Dağbəy müəllimin sözlərinə görə arıçılıq onun üçün ən müqəddəs peşələrdən biridir. Bu sənəti sevən insan heç vaxt ondan uzaq qala bilmir deyir. Müsahibin bildirir ki, torpaqlarımız işğaldan azad olunduqdan sonra 30 il həsrətində olduqları Laçın rayonunun Qarakeşdi kəndinə arı təsərrüfatlarını köçürüblər. Onun sözlərinə görə bu ərazinin zəngin nektar bitkiləri balın dadını və ətini daha da fərqli edir. Dağbəy müəllim qeyd edir ki, yüksək məhsul əldə etmək üçün güclü arı ailələri və məhsuldar arı cinsləri ilə işləmək vacibdir. O hesab edir ki, məhsul yığımına 15 gün qalmış, ana arının qəfəslənməsi məhsuldarlığın artmasına müsbət təsir göstərir. Hər vaxtınız xeyir olsun əziz arıçılar və arıçı dostlar. Bugün də sizi Laçın rayonunun Qarakeşdi kəndindən sizi salamlayırıq. Qonağımız peşəkar arıçı Dağbəy Nəsirov. Dağbəy müəllim, xoş gördük sizi. Xoş gördük, xoş gəlmisiniz. Çox xoş bir təsadüf alandı. Biz Laçının Qarakeşdi kəndində görüşdük. Ümumi ən böyük təsərrüfatlardan böyük təsərrüfatınız. Bu təsərrüfatda sizə uğurlar arzulayıram. Çox sağ olun. Nəsirov Dağbəyi Cavanşiroğlu 1980-cı ildə bu kənddə anadan olmuşam. Laçın rayonunun Qarakeşdi kəndində. 12-13 yaşlarımda öz ailəmizdə arı saxladığına görə həvəsim yaranıbdır. Təsərrüfatda nə işlər görürsünüz? Təsərrüfatlarda ana arı seleksiyası, ən yaxşı məhsuldar ana, cavan analarla işləmə, əraziləri seçəndə ən yaxşı əraziləri seçirik, köç eləyirik, varı rayına mübarizə aparırıq. Ən önəmlisi onlardan ibarət. Arı hansı bitkiyə işləyir? Burada ən çox qantəpərə işləyir, qantəpər bitkisidir, kəhlik otudur. Qatır quyruğu bitkisidir. Sayın hesabın inanırsan bilmədiyimiz qanqaldır. Bu qanqalın başqa növüdür. Sayın bilmədiyimiz güllər daha çox. Məhsuldarlıq orta hesabla nə qədər olur bir arı ailəsində? Bir arı ailəsində belə deyək də, baxır ilə demək olar 15-20 kilo arası məhsuldarlıq olur ərazisinə görə. Yaxşı arı məhsul götürməkdən ötəri yaxşı ailələrlə işləmək lazımdır. Cavan ailələrlə işləmək lazımdır. Ana seçimində seleksiya olunmuş analardan istifadə eləmək lazımdır. Məhsuldarlığa 20 gün qalmış arı anasının izolyasiya eləmək lazımdır. Hansı ailələrdə izolyatordan istifadə eləmək lazımdır? Əsasən güclü ailələrdə. Həmən ailə hardasa 3-cü mərtəbə, 4-cü mərtəbədə olan, hətta 2-dən yuxarı olan, nüfus sayı çox olan, qoşunu çox olan arılardan istifadə eləmək lazımdır. Bəzi arıçılar da olur ki, görəsən arının nüfusu azdır, görür ki, ananı həbs eləyir. Sonra deyir, izolyatordan istifadə elədim, məhsulum olmadı. O məhsul almaqdan ötəri arı ailəsinin nüfusu ən azından 2 mərtəbədən yuxarı olmalıdır. Yaxşı cavan arıdan istifadə eləmək lazımdır. Məhsuldar arı öz təsərrüfatında görürsən ki, məsəl bu 5 nömrəli yeşiyin
yaxşı məhsul verir. Bu əraziyə də uyğundur, seleksiya olunub. O məhsul almaqdan ötəri arı ailəsinin nüfusu ən azından 2 mərtəbədən yuxarı olmalıdır. Yaxşı cavan arıdan istifadə eləmək lazımdır. Məhsuldar arı öz təsərrüfatında görürsən ki, məsəl bu 5 nömrəli yeşiyin yaxşı məhsul verir. Bu əraziyə də uyğundur, seleksiya olunub. Ana köçürmək üçün birinci arı ailəsini seçmək lazımdır ki, məsəl yoxlamaq lazımdır ki, bu xətt mənim bölgəmdə məhsul verəcək, verməyəcək, işləyəcək iqlimə uyğundurmu? Onlara diqqət eləmək lazımdır. Əraziyə uyğun olaraq seçməlisən. Burada bu zonada, gördüyünüz bu zonada Qafqaz arısı çox yaxşı nəticə göstərir. Çünki bura Kiçik Qafqaz dağlarıdır. Dəniz səviyyəsindən 2000-ə qədər yüksəklikdir. Dağ çəmən bitkiləri burada var. Qafqaz arısı elə bu təbiət üçün yaranıbdır. Anaların iqlimə aidiyyəti var. Elə ailə olur ki, məsəl belə deyək, elə xətt olur ki, məsəl dağlıq bölgələrində effekt vermir. Elə arı ailəsi var ki, belə deyək, eyni arını bir əraziyə tutaq gətirmişik bura. Belə deyək, burada bakvas belə deyək də məhsul vermir, karnika verir. Məhsul damlanmasının çox gözəl bir faydası var. Belə deyək, həm məhsulunu götürürsən, həm də demək olar ki, arıda bala qoyma olmur da. Belə varora ilə mübarizə aparırsan, daha çox demək olar varoranı bir yolluq kökün kəsir. Ananı açıb buraxandan 2 gün sonra arıya başlayıb dərmanlama işini aparırsan. Təbii turşulardan istifadə eləmək daha çox effektivdir. Arıların elə bil bal süzümündən sonra qışa hazırlıq mövzusundan danışaq. Arıçılar diqqət eləməlidir. Artıq şanları götürüb arını birinci mərtəbəyə endirməlidirlər. Endirib birinci mərtəbədə onun başlayıb varoraya qarşı mübarizələrin aparmalıdırlar. Arı qışa tam 0 varora ilə girsə daha yaxşı olur. Arıları qışa hazırlayandan sonra, məsələn qış mövsümündə də belə deyək, tam bala qoyma məhdudlaşanda, 0-a düşəndə ki, arıda dağlıq bölgələrdə bala qoyma tam yekunlaşandan sonra oksalit damlamasından istifadə daha məqsədə uyğundur. Arıçılar ərazi seçimində də çox səhvlərə yol verirlər. Belə deyək ki, birinci köç eləməzdən qabaq həmən ərazini baxış keçirib müşahidə eləməlidirlər. Orada arıxana varsa ən azı 2-3 kilometr ondan uzaq arıxana salmalıdırlar. Çünki gətirib bir əraziyə 10-15 arıçı arı tökür. Burada varora ilə mübarizə aparmaq mümkün olmur. Arı qırğınlarının çoxu da ondan əmələ gəlir. Bal süzümündə bir-birə baskı eləmək, gəlir azalanda bir çox elə bil fəsadlar, varora çoxluğu oradan əmələ gəlir. Tövsiyəm ondan ibarətdir ki, birinci əraziyə getməmişdən əvvəl orada baxış keçirmək lazımdır. Birinci təbiətlə, relyeflə tanış olmalısan. Oradakı arıxana varsa ondan 2-3 kilometr uzağa arıxananı yerləşdirməlisən. Arıçılar nədə səhv edirlər? İlk baharda tez yemlənməsindən ərazi seçmədə arıçılar diqqət eləməlidir ki, bu hansı bölgədə, hansı ayda gəlir başlayır. Gəlir başlamamışdan, belə deyək, ən azı 1 həftə, 10 gün qabaq həmən əraziyə köç eləməlidir. Dağbəy müəllim vurğulayır ki, bu gün ölkəmizdə arıçılıq inkişaf etməkdədir. Gənclərin bu sahəyə marağı gündən-günə artır. Onun fikrincə, yüksək məhsuldarlığa nail olmağın əsas yollarından biri məhsuldar arı cinsləri ilə işləməkdir.
Bugünkü qonağımız peşəkar arıçısı Ağabəyi Nəsirovdur. Sağ olun, salamat qalın.